Dağlara baktım çox illər öncə, yazdığım bir neçə qoşma yadıma düşdü. Şeir səsinə yatmayan səsə görə üzürlü sayın, həsrətindəyəm. Günlər vərək-vərək, həyat bir təqvim, ötüşən illərin həsrətindəyəm. Qəm möhnəti yazılıbmış ömrümə, hallavar dərdimin həsrətindəyəm. O gün, bugün dünya mənə dar gəldi, sözüm də özümə hərdən ar gəldi, yağdı saçlarıma daha qar gəldi, əyilməz həddimin həsrətindəyəm. Yürüyüb hər yanı şeytan nəfəsi, bitmədi fələyin hilə fitnəsi, kəraha yetişmir insanlıq səsi, mövlamın, cəddimin həsrətindəyəm. Haq deyən haqqın da oduna yandı, dünya tifadını dağıdanındı, qəriblik tükənməz axdı, pəğandı, öz doğma kəndimin həsrətindəyəm. Gözümün qarası ağlara qalıb, varlığım o dönməz çağlara qalıb, ümidim yenə də dağlara qalıb, bərəmin, bəndimin həsrətindəyəm. Zirvəsi göylərdən göz yaşı alan, hallavar dərdimin həsrətindəyəm. Salamat qalın. Neyləyim düşmənin üzü gülməsin, köçürəm adağlar salamat qalın. Fələyin hökmüdür ayırır bizi, el düşən obalar salamat qalın. Gözəllərdən dəstə güllər alardıq, nur düşən yalları seyrə dalardıq, əyləşib zirvəndə tütək çalardıq, sıldırım qayalar salamat qalın. Quzu otarardıq, qoyun seçərdik, qoca babalara qar gətirərdik, buz kimi suyundan doydum deməzdik, apirli bulaqlar salamat qalın. At belində yaylaqları gəzdiyim, ley dağı çırçır da ən çox sevdiyim, ətəyində el qurbanı kəsdiyim, müqəddəs ocaqlar salamat qalın. Mənim sözüm də siz, söhbətim də siz, varlığım, vüqarım, əqidəm də siz, nə əmək vermisiz, halal edinsiz, atalar, analar, salamat qalın. Qəmginəm bu dərdə, dözəm, dözməyəm, bir də bu yerləri gəzəm, gəzməyəm, dumanlı dağları süzəm, süzməyəm, obalar, oymaqlar, salamat qalın, apirli bulaqlar, salamat qalın.